Aziz hemvetenler, bugün tarihi bir gündür. Bugün Xankəndi şəhərinin mərkəzi meydanında Azərbaycan bayrağı qaldırıldı. Bu münasibətlə bütün Azərbaycan xalqını ürəkdən təbrik edir. Düz 20 il bundan əvvəl Azərbaycan xalqı mənə böyük etimad göstərərək prezident seçkilərində prezident vəzifəsinə seçmişdir. O vaxt doğma xalqıma müraciət edərək söz vermişdim ki, Azərbaycan xalqının və Azərbaycan dövlətinin milli maraqlarını müdafiə edəcəyəm, Azərbaycanın ərazi bütövlüyünü qoruyacağım. Konstitusiyaya və Qurani Kərimə əl basaraq and içmişdim. Şadam ki, son 20 il ərzində bütün verdiyim vədlər, bütün qarşıma qoyduğum vəzifələr icra edilir. Bugün bütün Azərbaycan xalqı ürəkdən sevinir. Bütün Azərbaycan xalqı Allaha şükür deyir. Bugünü biz 30 ildən çox gözləmişik. Ancaq hər birimiz əminəm ki, inanırdıq ki, bu gün gələcək. 20 il bundan əvvəl prezident kimi öz vəzifə borcumu yerinə yetirməyə başlayanda qarşıma bir nömrəli vəzifə qoymuşdum ki, Azərbaycan bayrağı o vaxt işğal altında olan bütün ərazilərdə, bütün torpaqlarda, bütün şəhər və kəndlərdə qaldırılsın. Hər gün, hər saat bu müqəddəs məqsədə doğru biz gedirdik. Hər gün bu müqəddəs anı biz yaxınlaşdırır və dəfələrlə deyirdim ki, hər birimiz hələ öz yerində, öz işi ilə bu günü yaxınlaşdırmalıdır. Bu illər ərzində Azərbaycan gücləndi, Azərbaycan dünya miqyasında özünə layiq yerini tuta bildi, artıq Azərbaycanla dünyada hesablaşırlar. Ölkəmizin mövqeyi, dövlətimizin addımları nəinki bölgədə, daha da böyük coğrafiyada böyük məna daşıyır. Bir çox hallarda Azərbaycan önəmli təşəbbüslərin müəllifidir. Biz bu illər ərzində Azərbaycan-Ermənistan münaqişəsini həll etmək üçün güclü bir siyasi və hüquqi zəmin yaratdı. Eyni zamanda biz güclü iqtisadiyyat yaratdı və son 20 il ərzində bu istiqamətdə əldə edilmiş uğurlar göz qabağındadır. Bizim iqtisadiyyatımız 4 dəfədən çox artıqdır. Güclü iqtisadiyyat müstəqillik deməkdir. Müstəqillik heç vaxt şərti olmamalıdır. Əsl müstəqilliyə nail olmaq üçün güclü iqtisadiyyatın olmalıdır, güclü ordun olmalıdır. Ordumuzun gücləndirilməsi işində yorulmadan çalışdıq. Elə bir güclü ordu yaratdıq ki, bugün Azərbaycan Silahlı Qüvvələri istənilən vəzifəni şərəflə yerinə yetirə bilərlər və bunu döyüş meydanında biz sübut etdik. Həm 3 il bundan əvvəl vətən müxaribəsi dövründə cəmi 44 gün ərzində düşməni kapitulyasiya aktına imza atmağa məcbur etdik. Eyni zamanda keçən ay cəmi 23 saat davam edən antiterror əməliyyatı bizim gücümüzü göstərdi və yenə də düşmən ağ bayraq qaldıraraq təslim oldu. Biz haqlı olaraq silahlı qüvvələrimizlə fəxr edirik. Bugün burada olmağımızın əsas səbəbkarı Azərbaycan xalqıdır. Azərbaycan evladıdır. Elə bir gənc nəsil yetişdirdik ki, vətən torpaq uğrunda ölümə getməyə hazır idi və ölümə də gedir. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Onların ruhu qarşısında biz baş əyirik. Biz
Azerbaycan halkı olarak ebedi onlara borçluyum. Hem 3 yıl bundan evvel, hem son 3 yıl ərzində, hem sentyabr ayında geçirilmiş antiterror əməliyyatı zamanı Azerbaycan əskəri zabiti əsl qəhrəmanlıq, vətənpərvərlik, fədakarlıq göstərmişdir. Biz ordumuzla, silahlı qüvvələrimizlə fəxr edirik. Bizim qürur mənbəyimizdir. Təkcə Azerbaycan vətəndaşları yox. Əminəm ki, dünyada yaşayan 10 milyonlarla Azerbaycanlı, Azerbaycan əskəri zabiti ilə, Azerbaycan dövləti ilə haqlı olaraq fəxr edir. Keçən ay antiterror əməliyyatı qaçılmaz idi. Azerbaycan xalqı yaxşı bilir və əminəm ki, dünya ictimaiyyəti yaxşı bilir ki, biz Ermənistan-Azerbaycan Dağlı Qarabağ münaqişəsini sülh yolu ilə həll etmək istəyirdik. 17 il ərzində mən şəxsən mənasız və nəticəsiz danışıqlarda dəfələrlə iştirak eləmişim. Nə üçün? Çünki hesab edirdim ki, sülh yolu ilə bu məsələ həll olunmalıdır. Ancaq getdikcə ümidlər azalırdı. Ermənistanın işğalçı siyasətini bir daha təhlil edərək tam əminliklə bugün deyə bilərəm ki, onlar bir qarış torpaq belə bizə qaytarmaq fikrində deyildilər. Əfsuslar olsun ki, bu məsələlə məşğul olmuş vasitəçilər faktiki olaraq münaqişəni dondurmaq istəyirlər. Münaqişəni əbədi etmək istəyirlər. İstəyirlər ki, bu yara heç vaxt sağalmasın. Azərbaycan xalqı və dövləti bu vəziyyətlə heç vaxt barışa bilməzdi. Və mən dəfələrlə deyirdim ki, heç vaxt biz bu vəziyyətlə barışmayacağıq, heç vaxt imkan verməyəcəyik ki, bizim torpağımızda ikinci erməni dövləti yaradılsın. Vətən müharibəsi cəmi 44 gün çəkdi. Bütün bu günlər ərzində dəfələrlə xalqa müraciət edərək, eyni zamanda düşmənə müraciət edərək bildirmişdim ki, silahları yerə qoyun, torpaqlarınızın azad olunmasının qrafikini, tarixini verin və biz müharibəni dayandırmağa hazırıq. Ali Şuşanı bizim müqəddəs ocağımız olan alınmaz qala sayılan Şuşanı azad edəndən sonra artıq düşmən öz məğlubiyyətini dərk etdi. Ağ bayraq qaldırdı və biz müharibəni dayandırdıq. Hatırlayıram o vaxt bəziləri sual verirdi. Nə üçün? Nə üçün biz o vaxt noyabrın 10-da müharibəni dayandırmağa razılıq verdik? Bugün, bax burada durarkən bir də bildirmək istəyirəm ki, hər şeyi biz vaxtında etməliyik və etmişik. Azərbaycan xalqının böyük əksəriyyəti o vaxtda, noyabrın 10-da və ondan sonraki 4-də çox yaxşı başa düşürdü ki, biz istədiyimizə nail olacaq. İstədiyimizsə, bax, burada dalğalanan Azərbaycan bayrağıdır. Azərbaycan xalqı mənə 20 il bundan əvvəl böyük ehtimad göstərmişdir. Və bu illər ərzində mən bunu hər zaman hiss edirəm. Bu inam daha da artmışdır. Və bugün vaxtı ilə hələ işğal dövründə dediyim sözlər mənim üçün və xalq tərəfindən təkrarlanan sözlər mənim üçün ən böyük mükafatdır. Mən o vaxt demişdim ki, nəyi necə, nə vaxt etmək lazımdır, onu mən bilirəm. Və 2-ci Qarabağ müharibəsi dayananda da Azərbaycan xalqı
bilirdi ki ben bunu bilirim. Ve bugün, o günden 3 yıl geçmemiş, biz buradayız. Hankendi'deyiz. Hankendi'nin merkezindeyiz. Azerbaycan gerbi, Azerbaycan bayrağı altında. Bu büyük hoşbəxtlikdir ve tarihi hadisedir. Şimdi bu tarih hakkında danışmak benim için belki de o kadar da düzgün değil. Çünkü bu tarihi biz yaşamışız, bu tarihi biz yaratmışız. Ve Azerbaycan halkı öyle bir gelebe kazanıp ki, hem diller ezberi olur, hem de ebedi bu gelebe bizimle olacak. Ebedi bu gelebe bizim tarihimizde olacak. Bizden sonra gelen nesiller ebedi bu gelebeyle haklı olarak fəxr edecekler. Bu il Heydər Əliyev ilidir. Heydər Əliyevin 100 illiğini il boyunca biz qeyd edirik. Necə qeyd edirik? Onun siyasətinə, onun tarixi irsinə hörmət göstərərək, onun siyasətini davam etdirərək qeyd edirik. Ulu öndərin ad gününü mən Şuşada keçirdim. O vaxt bilirəm, bəziləri sual verirdi ki, təntənəli iclas harada keçiriləcək? Təntənəli iclasda kim çıxış edəcək? Hansı xarici qonaqlar gələcək? Sonra da gördülər ki, heç bir təntənəli iclas keçirilməmişdir. Nə üçün? Ona görə ki, bizim Ulu Öndərin xatirəsinə hörmətimiz əməli işlərlə ölçülməlidir. Bu bir. İkincisi, Heydər Əliyev çox təvəzzükar insandır. Heç vaxt təmtərağlı mərasimlər keçirtmirdi. Onun 50 illiyini mən yaxşı xatırlayıram. 1973-cü ildə evdə oturmuşduq. Ancaq ailə üzvləri onu qeyd elədi. 60 illiyini də xatırlayıram. O zaman Moskvada çalışırdı. Orada da heç bir qonaq yox idi. 70 illiyini Naxçıvanda ora gələrək atamla birlikdə qeyd etmişdim. 80 illiyin isə artıq o sağlamlığı o qədər də yerində deyildi. Ankara'da, xəstəxanada, xəstəxananın yeməkxanasında keçirmiş. Ona görə o atamın 100 illiyi də bizim üçün böyük rəmzi məna daşıyan, hər bir Azərbaycanlının ürəyində yaşayan Şuşada qeyd etməli idim. Və orada Azərbaycan xalqına müraciət edərək öz ürək sözlərimi dedim. Bugün Ulu Öndərin bütün bizim bugünü görməyən, həyatdan gedənlərin ruhları şaddır. Onların ruhlarını şad eləyən biz olmuşuq. Azərbaycan xalqı olur. Onların davamçıları olur. Və bugün Ulu Öndərin 100 illiyini qeyd etdiyimiz vaxtda burada olmağın əlbəttə ki, böyük rəmzi məna daşıyır. Onu da bildirməliyəm ki, Azərbaycan torpağında heç bir tarixi və coğrafi və siyasi əsası olmayan Dağlı Qarabağ Muxtar Vilayəti də 100 il bundan əvvəl 1923-cü ildə yaradılmışdır. Bu tarix 100 ilin tarixidir. Görün nə qədər bu 100 il ərzində xalqımız əzab çəkib. Nə qədər tarix bizi sınağa çəkib. Əyilmədik, sınmadıq. O boyda böyük faciə ilə üz-üzə qalmışdıq tək başına. Heç kim bizim yanımızda durmadı. Torpaqlarımız işğal altına düşəndə heç bir ölkə arxamızda dayanmadı.
mənəvi dəstək də heç kim göstərməmişdi. Bütün əsas güclər Ermənistan arxasındaydı. Və bugünkü tarix onu bir daha göstərir. Baxın, görün, ən çox düşmənçilik edən bugün Azərbaycana hansı ölkələr? Həmən ölkələr ki, o vaxt 92-93-cü illərdə Ermənistanın yanındaydı. Onları işğala təhrik edirdi, işğalı dəstəkləyirdi və onlara bəraət qazandırırdı. Heç nə dəyişməyib bu 30 il ərzində. Xalqımız böyük faciələrlə üz-üzə qalmışdır. 1 milyon insan evsiz, eşiksiz qalmışdır. Torpaqlarımız tamamilə dağıdılmışdır. Bugün hər gələn insan azad edilmiş torpaqlara gələrkən öz gözləri ilə erməni vəhşiliyini görür. Bir dənə salamat bina qalmayıb. Bizə qarşı etnik təmizləmə aparılmış. Bizə qarşı soyqırımı törədilmişdir. Xocalı soyqırımı. Ondan çox ölkə Xocalı soyqırımını tanıyıb. Xocalıya ədalət hərəkəti geniş beynəlxalq büsət almışdır. Bax, o çətin dövrdən bugünə qədər keçdiyimiz yol şərəf və ləyaqət yoludur. Biz toparlandıq, güc yığdıq. Azərbaycan xalqı 93-cü ildə öz müdrikliyini bir daha göstərmişdir. Ulu Öndər Heydər Əliyevə dəstək vermişdir, onu prezident vəzifəsinə seçmişdir və o vaxtdan bugünə qədər inkişaf yolu ilə gedir. Son 20 il ərzində isə bu inkişaf daha da sürətlidir və bütün sahələrdə özünü göstərir. Bu bina keçən əsrin 60-cı illərində inşa edilmişdir. Azərbaycan büdcəsi hesabına o vaxt Dağlı Qarabağ Muxtar Vilayətinin Partiya Komitəsinin binası idi. Buna APKOM binası deyir. Bu binada bir çox şəxslər oturub. Vaxt var idi. Burada Azərbaycanlılarla ermənilər dostluq şəraitində yaşamışlar. Vaxt var idi. Nəinki Xankəndidə, Qarabağda, Bakıda, Gəncədə, İrəvanda, Göyçədə, Zəngəzurda, Dərələyəzdə, Basarkeçərdə Azərbaycanlılar və ermənilər dostluq şəraitində yaşamış. Mən o illəri xatırlayıram. Və xüsusilə Heydər Əliyev Sovet Azərbaycanına rəhbərliyə gələndən sonra Qarabağda o vaxta qədər olmuş bəzi millətçi qüvvələri tamamilə kənara çəkilmişdir. Düz 18 il 1969-cu ildən 1982-ci ilə qədər bir dənə də xoşa gəlməz xala rast gəlinməmişdir. Mən xatırlayıram, atamla birlikdə burada olmuşam. O abhavanı mən xatırlayıram. Orada sözün əsl mənasında səmimi bir abhava şəraitində təmaslar var idi. Birgə işlər görülürdü. Bugün Sərsəng su anbarının üzərində Azərbaycan bayrağını qaldırdı. Heydər Əliyevin təşəbbüsü ilə 1976-cı ildə Sərsəng su anbarı, su qovuşan su anbarı inşa edilmişdir ki, bu bölgənin kənd təsərrüfatının inkişafı üçün nə qədər böyük investisiyalar qoyulmuşdu ona. Ağdamdan Xankəndiyə dəmir yolu çəkildi.
Burada Ali Mektep yaratıldı. Ve burada Xankendi'de gördüğünüz binaların mütləq əksəriyyəti məhz o illərdə inşa edilmişdir. Kənd təsərrüfatı inkişaf edir. O vaxt təkcə keçmiş Dağlı Qarabağ Muxtar vilayəti 100 min ton üzüm tədarük edirdi. Bütün bunlar o vaxt kolxozlarda, safozlarda işləyənlər üçün gəlir mənbəyi. İnsanlar yaxşı yaşayırdı burada. Heç bir ayrı seçkilik, diskriminasiya olmamışdır. Bir misal gətirə bilərəm bu sözlərimi təsdiq etmək üçün. O vaxt Dağlı Qarabağ Muxtar vilayətinin partiya komitəsinin büro üzvləri var idi. 9 nəfərdən ibarət idi büro. Onlardan 8-i erməni, biri azərbaycanlı idi. O da Şuşa Şəhər Partiya Komitəsinin birinci katibi. Əgər ayrı seçkilik var idisə, onda bax və gətirdiyim misal nəyi göstərir? Birinci katib erməni, icra sovetinin İspalkom soveti erməni, bütün digər vəzifəli şəxslər. Burada heç bir ayrı seçkilik yox idi. Erməni dilində Azərbaycanda qəzet dərc edilir. Yəni o illər də olub və biz o illəri də bilirsiniz, belə kənara qoya bilmərik. Əksinə o illəri xatırlayanlar o xatirələri gənc nəsillə bölüşsünlər. Çünki o olub. Ancaq sonra nə olub? 1987-ci ildə Heydər Əliyev öz vəzifəsindən kənarlaşdırıldı. Sovet İttifaqı Komünist Partiyasının büro üzvlüyündən çıxarıldı. Sovet İttifaqının Nazirlər Kabinetinin birinci mavini vəzifəsindən də çıxarılmışdır. İki həftə keçməmiş erməni millətçiləri məsələ qaldırmışlar ki, Dağlı Qarabağ Muxtar vilayəti Azərbaycandan Ermənistana verilsin. Bunu da qaldıran Moskvada oturan bir erməni millətçisi və harda bu məsələ qaldırıldı? Fransanın bir qəzetində. Yenə Fransa. Yani bugün o tarixə qayıdarkən və o hadisələri təhlil edərkən bir daha görürsən ki, heç bir şey təsadüfi olmuyor. Əfsuslar olsun ki, o vaxtki Azərbaycan rəhbərliyi faktiki olaraq vəziyyəti nəzarətdən buraxdı. Qorxaqlıq, acizlik, qətiyyətsizlik göstərmişdir. Faktiki olaraq o vaxt millətçilər bax buranı zəbt eləmişlər. Bax bu meydanda nə qədər anti-Azərbaycan şuarı ilə mitinglər keçirilmişdir. Və bütün bunlar millətçiləri daha da ruhlandırırdı. Ermənistandan bura durmadan erməni millətçiləri, daşnaqlar, qan içənlər, beynəlxalq terrorçular gəlirdilər. Və xalqımıza qarşı etnik təmizləmə siyasəti məhz buradan başlamışdır. Bax, o binada oturanlar, o illərdə oturanlar bütün erməni və Azərbaycan xalqlarının faciələrinin səbəbkarlarıdır. Cəmi 6 il Azərbaycan Heydər Əliyevsiz qalmışdır. Və bu 6 il bizim üçün faciəvi, böhranlı, utanc verici illər kimi tarixdə qaldı. Torpaqlar şal altına düşdü. Bir-birini dəyişən antimilli hökumətlər faktiki olaraq ancaq öz şəxsi maraqlarını qorumağa çalışırlar. Həm Sovet dövründə, həm müstəqillik dövründə. Xüsusilə AXÇ müsavat antimilli cütlüyünün xəyanətkar və satqın
faaliyeti neticesinde bütün bu boyda erazi işgal altına düştü. Sonra da korkakçasına öz vazifelerini güya dondurarak kenara çekildiler. Yine Heydər Əliyevin duası, onun siması, Heydər Əliyev amili yenə Azərbaycan xalqının yardımına yetişdi. Və biz haqlı olaraq Ulu Öndəri Glaskar adlandırıb o vaxt Azərbaycan dövlət müstəqilliyi əldən gedə bilərdi. Bu binada ən ali kürsüdə oturanların bəziləri indi Bakıdadır. Onlar Bakıya gəlmək istəyirdi. Onlar bizi hədələyirdilər. Onlar deyirdilər ki, onların tankları Bakı küçələrində olacaq. Haqlı çıxdılar. Onların tankları Qənimət parkındadır. Onlar deyirdilər ki, Bakıya gəlib çay içəcəklər. Burada da haqlıdılar. İndi çay içirlər. İstintak təcridxanasında. Üç özünü prezident adlandırmış təlxək. Bax, burada oturub bizə meydan oxuyur. Bizi hədələyirdi. Bizi təhqir eləyirdi. Biz isə təmkinlə hər şeyə yanaşdığımız kimi bu məsələyə də təmkinlə və səbirlə yanaşırdıq. Çünki bilirdik ki, biz bura gələcəyik. Mən bunu bilirdim. Düz 20 il bundan əvvəl. 2003-cü ilin oktyabrın 15-də Azərbaycan xalqına və özümə o sözü mən vermişdim. Bəli, biz 20 il gözlədik. Daha doğrusu 17 il. 3 il bundan əvvəl Şuşada bizim bayrağımız qaldırıldı. Ancaq biz istədiyimizə nail olduq. Azərbaycan xalqının 10 illiklər ərzində olan arzularını Çin elədi. Azərbaycan xalqının ləyaqətini bərpa elədi. Biz torpaqlarımızı geri qaytarmışıq. Ərazi bütövlüyümüzü bərpa etmişik. Eyni zamanda öz ləyaqətimizi bərpa etmişik. Bax, burada oturmuş özünü prezident adlandıran üç təlhək bugün öz layiqli cəzasını gözləyir. Bu binaların birində oturmuş özünü başnazir adlandıran bir adam görəsən bugün də mi bizi hədələməyə cürət edəcək? Onun da çayı bugün istintak təcridxanasında verilir. Burada özünü Xarici İşlər Naziri adlandırmış bir separatçı o vaxt belə kinayə ilə deyirdi ki, Azərbaycan bayrağını Xankəndidə qaldırmaq istəyirsə, səfirliyi açsın bizim ölkəmizdə. İndi onun da çayı orada təcridxanada verilir. Bizim bayrağımız isə bax, buradadır. Və bu dərs olmalıdır onlara. Əfsuslar olsun ki, mənim 20 il bundan əvvəl dediyim və ondan sonra dəfələrlə təkrar etdiyim sözlər onlara çatmadı. Onlar hesab edirlər ki, sadəcə olaraq bu sözdür. Xeyr, mən nəyi demişəmsə, onu da eləmişəm, bunu hər kəs bilir. O cümlədən Ermənistanda da bunu bilirlər və bunu unutmasınlar və vətən müxaribəsini unutmasınlar, antiterror əməliyyatını unutmasınlar və əgər yenə də Ermənistanda hansı qüvvə revanş haqqında düşünürsə, bax, bu kadrlara yaxşı baxsın. Əziz həmvətənlər, bu meydanda
bugün durmak büyük hoşbəxtlikdir, büyük fərəxtdir, gurur mənbəyidir. Mən gurur hissilə Azərbaycan bayrağını bugün qaldırmışam və doğma xalqıma sözümü deyərək bir daha demək istəyirəm ki, biz bu qələbəyə layiqik. Azərbaycan xalqı bu qələbəni öz qanı, canı bahasına əldə etmişdir. Və bugün burada qaldırdığım bayraq burada əbədi dalğalanacaq və biz burada əbədi yaşayacağıq. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır.